Bankomatdan pulunu çıxarıb mənimsədilər. Azərbaycan Kinematografçılar İttifaqının üzvü, əməkdar mədəniyyət işçisi, prezident təqaüdçüsü, tanınmış kino xadimi Əsəd Əsədova qarşı dələduzluq edilib. Xəzər xəbərin məlumatına görə hadisə iyun ayının 10-u saat 14 radələrində Nəsim rayonu ərazisində qeydə alınıb. Bununla bağlı 7 ildir xərçəng xəstəliyindən əziyyət çəkən Əsəd Əsədovun həyat yoldaşı İradə Əsədova məlumat verib. Onun sözlərinə görə bankomatın qarşısındakı şəxs karta baxaraq bankomatda pul yoxdur deyib. Amma balansınızda vəsait var. İradə Əsədov evə gəlib və dərhal 102-yə xəbər verib. Daha sonra isə Beynəlxalq Bankada müraciət edib. Lakin bankdan bizlik deyil deyə cavab veriblər. Polis tərəfindən dələduzluq edən şəxsin kimliyinin müəyyənləşdirilməsi istiqamətində araşdırma tədbirləri davam etdirilir.